Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini 36 dəfə pozub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Ermənistan Respublikası Çəmbələk rayonu ərazisindəki atsız yüksəliklərdə yerləşən mövqelərdən Gədəbəy rayonunun zamanlı kəndində yerləşən mövqelərimizə atəşə tutulub. İşğal altında olan Ağdam rayonunun Yusifcanlı, Mərzili, Xocavənd rayonunun Qurapatkina, Füzuli rayonunun Qərvənd, Qaraxanbəyli, Kürdlər, Cəbrayıl rayonunun Mehdili kəndləri yaxınlığında. Həmçinin Goranboy, Tərtər, Ağdam və Xocavənd rayonları ərazisindəki atsız yüksəliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub.